Dəyərli dostlar, xoş gördük sizləri. Hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində Kristal 1 yaşayış kompleksində 7 mərtəbəli binanın 1-ci mərtəbəsində orijinal 3 otaqlı mənzilimiz tam əşyalı şəkildə kupçalı mənzilimiz satışa çıxarılıb. Burada giriş hissə, bu hissədir, istilik sistemi. Bu yerimiz istilik sistemi deməli kombi, yer istilik sistemi ilə təchiz olunub. Keçək, buradan bir otaqdır. Bax, bu otağımız. Tam əşyalı şəkildə şifaneri də var burada. 3 otaqlı orijinal 84 kvadrat sahəsi olan mənzilimiz satışa çıxarılıb. Burada bütün əşyalar qalır. Heç bir əşya götürülmür. Yalnız 2 əşyadan başqa, onu da mətbəxdə mən sizə söyləyəcəm. Mətbəx hissəsinə girişdə söyləyəcəm. Bunun özəlliyi nədir? 2 dənə sanitar qovşağı var. Bura ədəbxanasıdır, yəni sanuzeridir. Qarşı tərəfdəki isə bunun hamamıdır. Ayrı-ayrılıqdadır. Həqiqətən də təmirinə söz ola bilməz. Mətbəxin yeri də istipoldur. Düz istipol buradan gedir, düz qapıya qədər. Burada mətbəx hissəsində bütün əşyalar hamısı yerindədir. Yalnız 2 əşyadan başqa, deməli, soyuducu ilə paltar yuyandan başqa nə əşya görürsünüzsə evdə qalacaq. Burada onun eyvan hissəsidir. Girişdə, yəni qardirobu da var. Bax, belə bir şifaner kimi yığılıb. Bu qapının giriş hissəsində bunlar hamısı yəni qalır evdə. Burada onun qonaq otağıdır. Bax, belə bir iri qonaq otağı var. 84 kvadrat qiymətin sonunu açıqlayacağam. Bunu əvvəl 122 minə satışa qoymuşdu. 120 mindən aşağı vermir. İndi hal-hazırda təcili pul lazım olduğuna görə sahibi Rusiyadan gəlib təcili olaraq buranı satır. 119.500 manat son qiymət. Yəni gəlib bazarlıq eləməyə dəyməz. Yəni bu axırıncı qiymətdir. Kanalımıza abunə olun, videonu bəyənin. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın, bizə zəng edin. Sağ olun, minnətdarım izlədiyiniz üçün.